Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Azərbaycanda tükürpədici qətl. Tənha qadın niyə öldürüldü? Xaçmaz şəhərində qətl törədilib. Referans Az xəbər verir ki, Asif Cəbrayılov küçəsində yarım tikilidə üzərində xəsarətlər olan qadın meyiti aşkarlanıb. Hadisə yerinə hüquq mühafizə orqanlarının əməkdaşları cəlb olunub, əməliyyat axtarış tədbirlərinə başlanıb, nəticədə polis bir nəfəri saxlayıb. Xaçmaz rayon prokurorluğunda faktla bağlı cinayət işi açılıb, istintaq araşdırmaları davam edir.